Məhz bu qələbənin nəticəsidir ki, rəsmi Bakı Ermənistanın iç üzünü dünyaya göstərmək üçün əvəz olunmaz fürsət əldə edib. Azad edilmiş ərazilərin timsalında indi bizim əlimizdə həqiqəti nümayiş etdirmək kimi bir imkan yaranıb. Vaxtilə beynəlxalq ekspertlərin Qarabağa səfərini müxtəlif əngəllər yaradan işğalçı rejim daha dünyanın gözünə kül üfürməyə, həqiqəti gizlətməyə qadir deyil. Bu dəfə bu imkandan yararlanmaq üçün Türk Şurasının təmsilçilərinin Ağdama səfəri təşkil edilib. Ermənilər işğal etdikləri digər rayonlarda olduğu kimi Ağdamda da ölkəmizin tarixi mədəni irsinə qarşı misli görünməmiş vandalizm aktları həyata keçiriblər. Ağdamda törədilən dağıntılar erməni vandalizminin və barbarlığının bariz nümunələridir. Rayondakı bütün abidələr, mədəniyyət ocaqları, məscidlər, qəbristanlıqlar dağıdılıb, təhqir olunub, bəziləri isə erməniləşdirilib. İşğaldan azad olunmuş Ağdama səfər edən Türk Şurasının nümayəndə heyəti ermənilərin viran qoyduğu imarət qəbristanlığında olublar. Onlara məlumat verilib ki, Qəbristanlıqda Qarabağ xanlığının əsasını qoymuş Pənahali xanın, həmçinin İbrahim Xəlil xanın və onun oğlu Mehdiqulu xanın qəbristü türbələri, Mehdiqulu xanın qızı Şairə Xuşudbanu Nətavanın məzarları olub. Türk Şurasının informasiya və media üzrə məsul nazirləri və yüksək vəzifəli rəsmiləri daha sonra Ağdam şəhər Cümə məscidini ziyarət ediblər. Qonaqlar ermənilər tərəfindən viran qoyulmuş məsciddəki dağıntılarla tanış olub. Türkiyə Prezident Administrasiyasının İctimaiyyətlə Əlaqələr İdarəsinin rəhbəri Fahreddin Altun Ağdamda gördüklərini bənzəri olmayan bir barbarlıq adlandırıb. O həmçinin beynəlxalq təşkilatların ermənilərin bu vəhşiliklərinə biganə münasibətinə də diqqət çəkib. Bu barbarlıq eşi bənzəri görülməmiş bir barbarlıq. Bir tərəfdən bu barbarlıq yaşanırkən, digər tərəfdən dünyanın da burada nasıl İki yüzlü bir tavır sergilediğini de gördük. Мы видим, что здесь практически все разрушено за исключением вот одной мечети. Burada məscid istisna olmaqla demək olar ki hər şey dağıdılıb və dünya ictimaiyyəti buna diqqət yetirməlidir. Hazırda biz mütəxəssislərlə birgə iştirak edəcəyimiz obyektlərin siyahısını müəyyənləşdiririk. Mənə məlum olduğu qədər bir məktəbin tikintisi ilə bağlı razılaşma var. Bu Özbəkistandan Azərbaycan xalqına hədiyyə olacaq. Rəsmilər ermənilər tərəfindən viran qoyulmuş Ağdam şəhərinin dram teatrındakı dağıntılarla da tanış olub. Qonaqların Ağdama səfərini müşahidə edən prezidentin köməkçisi Hikmət Hacıyev bildirib ki, bu səfər Türk dünyasının mədəni irsində böyük bir rolu olan Qarabağın mədəni irsinin Ermənistan tərəfindən işğal dövründə dağıdılmasını əyani olaraq göstərmək məqsədi ilə təşkil olunub.